Prezident İlham Əliyev fevralın 8-də Bakıda görkəmli bəstəkar, xalq artisti, dövlət mükafatı laureatı Tofiq Quliyevin abidəsinin açılışında iştirak edib. Xəbərin xeyr olsun. Bu gün biz görkəmli bəstəkar Tofiq Quliyevin abidəsinin açılışına toplaşmışıq. Şəhərimizin mərkəzində ucaldılan bu abidə Azərbaycan xalqının Da rəy bəstəkar Tofiq Quliyevin xatirəsinə olan hörmətinin əlamətidir. Xəqiqətən Tofiq Quliyevin əsərləri Azərbaycan mədəniyyət aləmində bir inqilab etmişdir. Tofiq Quliyev həm görkəmli bəstəkar, həm Azərbaycanda caz sənətinin banisi də adlandırıla bilər. Eyni zamanda böyük mədəniyyət xadimi Tofiq Quliyev Azərbaycan xalqının sevgisini qazanmışdır. Onun əsərləri doğrudan da bizim böyük sərvətimizdir. Və bu əsərlər ölməz əsərlərdir. Bu gün də səslənir, bundan sonra da uzun illər ərzində səslənəcək. Çünki bu əsərlərin mahiyyətində həm Tofiq Quliyevin isteadadı eyni zamanda Azərbaycan xalqına doğma Bakı şəhərinə olan məhəbbəti dayanır. Tofiq Quliyev öz xalqına çox bağlı idi. Azərbaycan, Bakı haqqında onun əsərləri bunu göstərir. Eyni zamanda onu tanıyanlar yaxşı bilirlər ki, çox gözəl insan, gözəl zialı idi. Sözün əsl mənasında böyük mədəniyyət xadimi idi və öz fəaliyyəti ilə, öz əsərləri ilə eyni zamanda Azərbaycanın ictimai həyatındakı rolu ilə ə, tarixdə öz layiqli yerini tutmuşdur. Tofiq Quliyevin xatirəsi Azərbaycanda əbədiləşdirilmişdir. Onun yaşadığı binaya onun xatirə lövhəsi vurulmuşdur. Şəhərimizin küçələrinin biri onun adını daşıyır. İyini zamanda musiqi məktəbi də onun adında daşıyır və bu gün bu gözəl abidə ucaldır. Və onu da bildirməliyəm ki, ulu öndər Heydər Əliyevin sərəncamı ilə Tofiq Quliyevə Azərbaycanın o vaxtı ən ali ordeni olan İstiqlal ordeni verilmişdir. Atam Heydər Əliyev Sofiy Guliyevlə sıx dostluq əlaqələri bağlayırdı. Onlar 10 illiklər ərzində bir-birinə böyük hörmət göstərən insanlar idi. Baxmayaraq ki, Heydər Əliyev Azərbaycanın o vaxtki Komunist Partiyasının rəhbəri idi, ondan sonra Müstəqil Azərbaycanın prezidenti idi Tofiq Guliyev şəхs. Ömür boyu siyasətdən uzaq bir insan idi o sadəcə olaraq öz yaradıcılığı ilə Azərbaycanla həm Sovet dövründə, həm müstəqillik dövründə o qədər böyük təvəffə vermişdi ki, hamımız hətta onu tanımayanlar da onun obrazını özümüz üçün çox əziz və yaxın tuturduq. Atamsa onu yaxından tanıyan insan kimi bilirdi ki, nə qədər böyük insani keyfiyyətlərə Malik idi Tofiq Quliyev. Və ə, onların dostluğu çox təbii idi, səmimi idi, təmənnasız idi, əsl dostluq idi. Və Tofiq Quliyevin 80 illik yubileyində Ulu Öndər Heydər Əliyev məşhur sözləri demişdi. Yəginki hamımız o sözləri xatırlayırıq ki, biz hamımız dünyadan gedəcəyik, ancaq Tofiq Quliyevin musiqisi daim yaşayacaqdır. Artıq o e, gündən 26 il keçib və nə qədər e, dəyəklik və həqiqətə uyğun sözlər idi indi bunu biz bir daha görürük və e, heç birimizdə şübhə yoxdur ki, əsrlər keçdikcə bu unudulmaz musiqi, bu mahnılar e, Azərbaycan xalqının e, musiqi istedadını əyani şəkildə göstərən əsərlər yaşayacaq və bizə və sonrakı nəsilləri sevindirəcək. Mən bu gözəl hadisə münasibəti ilə ilk növbədə Tofiq Quliyevin ailə üzvlərini, Azərbaycan musiqi ictimaiyyətini və bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm. Sağ olun. Sonra Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru Xalqartıstı professor Fərhəd Bədəlbəyli çıxış etdi. Məstəram cənab prezident. Çox sağ olun bu sözlərə görə. E, Tofiq Məhəmmədən ki dahi bəstəkər, dahi ictimai xadim. Mənim üçün, Polat üçün bu Tofiq Əmi idi. Biz ona belə deyirdik, uşaqlıqdan cəddi Tofiq deyirdik. Və əlbəttə mən ə e, piano sənətinə məşğul olan bir insanam. Qeyd etməliyəm ki, o dahi bir piano çoyurdu. Çünki Eisberg kimi professor Bakıda, Negauski kimi dahi böyük professor Moskvada onun müəllimləri idi. Və Tofiq müəllim baxmayaraq ki, gündə ütkü 3 saat çalmırdı. Bizim akademiyamız gələndə piano arxasında bir pasaj ifa edəndə biz hamımız mətl qalırdıq. Necə bu insan heç praktika ilə məşğul olmayan belə dahi bir pianoçi idi. Və əlbəttə mən xoşbaxtam ki, son illər o bizim fəxri professorumuz idi və hər dəfə gələndə akademiyə onun hansısa bir leksiya olmayıb, sadəcə biz yığılışırdıq və Tofiq müəllim musiqi tarixindən bütün o əhvalatlar danışırdı. Qaraqaraev haqqında, Niyazi, Fikret Əməirov, çünki o canlı bir entsiklopediyadır. Mən çox danışmaq istəmirəm çünki məndən sonra da Polad da danışacaq. Mən sadəcə demək istəyirəm ki, xoşbaxtam ki, onunla təmasda olmuşam. Xoşbaxtam ki, bir yerdə onun neçə birdən premyeralarda iştirak etmişəm. Atam rejissor kimi, mən də tamaşaçı kimi. Xoşbaxtam ki, bu iki həftə öncə Viyannada konsertdə mən onun məşhur qəytağını ifa etdim və yenə də bütün avropalılar mətl qalır. Nə gözəl bu əsərdir. Və xoşbaxdım ki bu əsəri, bu qaytağı mənə həsr eltdiyi vaxt ilə və indi bütün dünyada pianochular bu ifa bu əsəri ifa edirlər. Yəni Tofiq müəllim belə insandır ki, doğrudan o ödəndən ki, ordini, o ordini xəstəxanada vermişdi. Gedib ona dəyib və onu təbrik eləyib. Bu çox bilirsiz təsirlidir biz onu e, həmişə yadımızdadı və sizə fürsətdən istifadə edib sonda demək istərdim ki çox sağ olun ki bülbülün heykəli, Rəşid bəyovudun heykəli, Qaraqaraevin Ficrat Əmirovun heykəli məsilsiz açmısınız bizdə. Hardasa Şuşada biz 82-ci ildə qışda bir yerdə açırdıq. O <laughs> öndərlə bir yerdə iştirak edirdik. O Vaqifin məqbärəsi. Və çox yaxşıdır ki bu insanların heykəli duracaqlar. Yəşildə keçsə Tofiq müəllim va burada deyəcək və onun musiqi yenə də səslənəcək bütün dünyada. Çox sağ olun. Daha sonra xalq artisti, görkəmli bəstəkar Polad Bülbüloğlu çıxış etdi. Məscərləm cənab prezident, hörmətli xanımlar, cənablar, əziz dostlar, əvelə darin təşəkkürümü bildirmək istəyirəm ki, bu gün mənə bu Abidanın açılışında söz verilib. Mənim üçün Tofiq Əmi birbaşa çox əziz bir insan idi. Çünki uşaqlıqdan bizim evdə mən şahid olmuşam ki, Tofiq müəllim gəlirdi. Bilirsiniz ki, bülbül -bül bir neçə Tofiq Quliyevun mahnılarını, rəqanslarını ifa etmişdir. Və mən uşaq idim. Tofiq müəllim gəlirdi Fərhad idi. Çox gözəl piano çalardı. Və atam həmişə öz əsərindən başqa ona müraciət edərdi ki, Tofiq bir az çal da, bire, adamın ürəyi açılsın. Və doğrudan da elə idi. Biz Fərhad bunu dedi, uşaqlıqda ona Tofiq əmi deyirdik. Və mən çox şadam, xoşbaxtam ki, ömür boyu mən bu insanla Çox sıx təmasda olmuşuq. 60-cı illərdə Tofiq müəllim filarmoniyanın bədii rəhbəri və direktoru idi və biz gənc bəstəkar idik. O bizə çox kömək edirdi. Bizim əsərlərimizi alırdı, yəni maddi yardım edirdi. Bizə yol göstərirdi, tövsiyələrini verirdi. Və ancaq mənə yox, bütün o nəslin, o cavan ə, bəstəkar nəslinin deməy olardı ki, belə mənəvi atası kimi ə, ümumiyyətlə bilirsiniz bəstəkarlar çox qısqanç olur, hətta musiqiçilər də qısqanç olur. Amma Tofiq müəllim belə deyirdi, Tofiq Əməli belə deyirdi. O hətta obrasların uğurlarına da sevinirdi. Onun mahnıları ölməzdi. Ona görə ki, onlar hələ bil ki, insanın içərisindən, onun qəlbindən, onun o saflığından gəlir. Ona görə onun mahnıları Milyonlar milyonlarca insanlar sevir və burada dediyi kimi bu mahnılar, onun əsərləri daima yaşayacaqdır. Ona görə ki, bu insan kimi də gözəl insan idi və böyük musiqiçi idi, böyük bəstəkardı, böyük pianişçi idi. Hörmətli prezidentimiz dedi. Doğrudan da mən onun şahidiyəm. Necə bizim ulu öndərimiz Böyük insanımız Heydər Əliyev xüsusi münasibət bəsləyirdi Tofiq müəllimə. Mənə nəsib oldu o vaxtı Heydər Əliyev rayonlarda böyük mushavirələr keçirdirdi və ora gedəndə həmişə yaradıcı insanları da dəvət edirdi. Bəstəkarları, rəssamları, yazıçıları, ifaçıları və bizə deyirdi ki, mən sizi bura gətirirəm ki, bələ siz birəs millətə, xalqa yaxın olasınız. İkincisi də xalq sizi görsün. Radio deyidirlər, televizorda görürlər, amma canlı sizi görmə bu deməli bizim üçün xoşdur və orada da biz görürdük ki, Heydər Əliyevin Tofiq Quliyevə bir xüsusi münasibəti var. Və sonra mən ə, nazir işləyəndə Bir neçə dəfə bu vaxtda söhbətlər olur. Bilirsiniz ki, sonra Tofiq Əliyev bəstəkarlar ittifaqının birinci katibi idi və onda da bəstəkarlara ə, çox böyük yardımlar, çox böyük köməklər edirdi. Və onu da qeyd etdim ki, Tofiq müəllim çox yaxşı təşkilatçı idi. Böyük ə, tədbirlər keçirdirdi Bakıda. Filarmoniyada olanda dünya şöhretli musiqiçiləri dəvət edirdi, onların konsertlərini təşkil edirdi. Bəstəkar ittifaqında plenumlər, qurultaylar, müxtəlif tədbirlər keçirirdi və həmişə onun təşkil etdiyi tədbirlər necə deyirlər, saat kimi işləyirdi və çox gözəl səviyyədə keçirdi. Hörmətli cənab prezident, Fərhat də de dedi, mən də öz tərəfimdən sözlərin təşəkkürümü bildirmək istəyirəm ki, doğrudan bizim Azərbaycanın paytaxtında, Bakı şəhərində bizim xalqın xəzinəsi olan gözəl insanlara abidələr qoyulur və silsilə abidələr qoyulur və dünya ilə qurulub ki, əvvəl axır hamımız biz bu dünyadan köşəcəyik. Tələsmək lazımdır, amma əvvəl-axır olacaq. Amma bu abidələr həmişə qalacaq və həmişə Azərbaycan xalqının görkəmli insanları bütün dünyaya tanıtdıracaq. Məncə bu gün Tofiq Əminin ruhu şad olmalıdır. Allah ona rəhmət eləsin, qəbri nurlu olsun. Sonra əməkdar incəsənət xadimi Rafiq Seyidzadə çıxış etdi. Hörmətli cənab prezident, hörmətli tədbirlər, iştirakçılar. Mən Tofiq Məəli mübarisində bir neçə kəlmə demək istəyirəm. Mən xatırlayıram, onu, o onun barəsi ilə demək olar ki, o Azərbaycandır. Müasir musiqisinin, Azərbaycan müasir, Azərbaycan mus, müasir estrada musiqisinin banisindən, bahnesində, banisindən biri olub və Azərbaycan cazını da, da ordan hörmətli prezidentimiz görə o Azərbaycanda böyük geniş tətbiq etmişdi. Demək istəyirəm ki, onun xatırlayıram 50-ci illərin ortalarında Azərbaycanda belə bir bum yaranmışdı və ə, yeni bir mədəniyyət yaranırdı. O dövrdə gözəl ifaçılar var idi. Rəşidbey Butov, Toş Kuliyevun əsərlərini canlandırırdı və o əsərlər də ki, artıq geniş yayılmışdı Bakıda və biz də gəncələr o əsərlərdən qidalanaraq yeni bir mədəniyyətə qoşulurduq. Və mən demək istəyirəm ki, bizim hörmətli prezidentimizə çox sağ olun ki, siz belə bir münasibət göstərirsiniz bizim İncəşəhərlər xadimlərimizə. Çox sağ olun cənab. Да, а сонра Тофик Валя кызы Лаля Гулиева Уважаемый господин президент, разрешите от имени семьи, родных и близких поблагодарить вас за внимание и бережное отношение к памяти моего отца. Его имя носят улицы в Баку и в Шуше. Одна из лучших музыкальных школ столицы. Замечательная скульптура первой аллеи почетного захоронения и барельеф на доме, в котором он жил. На столетие фондом Гейдара Алиева была проделана огромная работа по восстановлению и сохранению наследия, творческого наследия композитора, который завершился великолепными нотными аудиозаписями, книжными изданиями и грандиозным концертом в центре Гендара Лива в день рождения Тофика Кулиева. А сейчас на 105-летие распоряжением уважаемого нашего президента установлен памятник Тофику Кулиеву. И как уже вы же говорили, как знаменательно и символично, что в год общенародного лидера Азербайджана, с которым они в молодости, в Нахчеване познакомились с юношами и потом дружили до конца своих дней. И еще одно воспоминание хотела бы. Я в 92-м непростом для Азербайджана году, это было 75-летие моего отца и он тогда сказал со сцены, что сейчас его мечта основная, чтобы этот концерт состоялся в Карабахе, в Шуше. Он, к сожалению, не дожил до этих дней, но его музыка, его песни звучали на первом фестивале Харыбельбюль в уже освобожденные Шуше. Так что его мечта, как и мечта всего азербайджанского народа, сбылась. Благодаря вам, наш дорогой президент. Спасибо вам за все. Daha sonra Prezident İlham Əliyev Tofiq Quliyevin ailə üzvləri, mədəniyyət və incəsənət xadimləri ilə söhbət etdi. Onlar Azərbaycanda mədəniyyət və incəsənət sahəsinə göstərdiyi yüksək diqqət və qayğıya eləcə də Bakının mərkəzində Tofiq Quliyevin abidəsinin ucaldılmasına görə dövlətimizin başçısına bir daha minnətdarlığını bildirdilər.